Benim kendime Fat Kantası kesilmeye sebep nedir? Sebep bu izlenmeyle bağlı. Bütün evde biz Azadlık Meydanı'nda yerleşen kafelerin birinde oturmuştuk dostlarımızla Taşkın Anadolu'nun. Ve bir müddet orada oturana sonra ben öz yerimi terk edildim. Ve 3-4 dakikadan sonra geri kaldıktan sonra gördük ki benim oturduğum stolun düz sökülüceğinde. Orada laptop kapısını götürdüm ki içi demek olar ki boştu, içinde hiç ne yoktu. Ancak içinde bile pul kabı ve telefonun bile olduğunu yani ağırlıktan hissedemedim. Ve kimindi bu sumka diyende arkadan bir 35 yaşlarında, 35-40 yaşlarında arasında dolu bir hündür boyuşak. Yani kaça kaça arkadan sıçradı ve sumkanı danışmadan bile el işarelerinden onun olduğunu gösterdi. Danışmadı bile, sumkanı da götürdü ve celt kapıdan çıktı. Yani öyle süreçten çıktı ki biz ona çıkta bile bilmedik. Yani bizden ötürü maratonu, eğer adam oturmak istese, birincisi orada tutulmadığından ceza var ki burada oturmak var. Biz hesap edirik ki yani bunu hemen sokağın içinde dinlemeyeceğiz. Siz orada eyleşen gün anlam eləcədə sunka orada yoxsa siz gələndə onu müəyyən elədiniz sunka? Yox, məncə o çanta orada yoxdur. Sadəcə biz elə bir aura yaratmadık ki orada görünsün ki biz artıq kafedən yığışa çıxırıq. Sadəcə adam elə bildi ki mən yenidən qayıdacağım ora və oturmağa davam edəcəm. Məsələn, biz elə fikirləşik ki sunka orada orada. Yəni siz söhbət edən əslında sunka orada olub da? Yox, olmayıb. Və o mən də qalxandan sonra, biz hesab edirik ki qalxandan sonra gətirib qoyub ora. Çünki mən orada oturmuşdum, mən orada sunkada heç nə yoxdur, heç nə hissedilmədim. Sadəcə çalışırlar ki, əllərində hesab edirəm ki, kifayət qədər dəli sübut yoxdur və çalışırlar ki, nəsə tutmasınlar. Bu Arif bəyin Gürcüstana səfəri zamanında Arif bəyin izləmə var idi. Yəni bu iş... izləmə var idi, hətta onun qaldığı otelə getmişdi, orada belə dronla, bizi dronla izləyirlər. Bu hava üzərindən uçan izləmə cihazını. Başqa sorun var mı? Bəs indi Əfqan bəyinlə bağlı son durum necədir? Vəkillərlə yəqin danışırsınız? Son durum odur ki, məsələn, vəkil görüşür onunla, amma ona çox çətinliklər yaradır. Saxlandığı yerdə. Məsələn, ona gətirilən ərzaq məhsullarını gəlirlər, amma onu söylücəyə qoyurlar. Yarısı demək olar ki, belə xarab olur. Üstəlik onu yeməyi qızdırmaq üçün şərait yaradırlar və yeməkləri qızdırılmamış. Bu da artıq köhnəlmiş qidalar və qızdırılmamış yemək onun mədəsində artıq xarablar yaradır. Üstəlik ürəyinə görə keçirilən müayinənin bir orada yoxdur. Buna görə ürəyinə görə ağrıları belə, dərmanları belə vermir. Sadəcə fizik olaraq adamın məhvinə çalışırlar. Siz Gürcüstan prezidenti ilə bu yaxınlarda görüşdünüz. Yəni orada nəsə bir ümid yeri tuta bildiniz mi? Yəni bir olduğu şəhsə bu ümid iş... Ümid deyəndə əslində biz ona təşəkkür eləməyə gitmişdik. Çünki Gürcüstan hükümetindən fərqli olaraq prezident administrasiyası Əfqanın oğurlanmasını fərqli olaraq bildirmişdi. Yəni birbaşa demişdilər ki, bu adam oğurlanıb və ölkənin suverenliyi təhlil altına düşür. Yəni Gürcüstanda hükümet nümayəndələrindən, dövlət rəsmilərindən yeganə şəxs idi ki, yəni qəti mövqe qurmuşdu orada. Açığı buna görə təşəkkür eləməyə gitmişdi. Sadəcə bütün detallarla maraqlandı nə baş verib deyə. Və dedi ki, diqqətdə saxlayacaqlar. Əfqan bəy sizinlə telefonla əlaqə saxlaya bilirmi? Əlaqə saxlayır, amma mən də fikirləşirəm ki, bunda yerdə qalışqa xətrinə icazə verirlər. Çünki mən ondan 2 dəqiqədən artıq danışa bilmirəm və rəsmən orada dəstəyi yerinə qoydurlar. Azərbaycandakı vəkillər görüşə bilirmi? Bəli, görüşə bilirəm. Tamam, sağ olun.